Ya Allah, başlayaq. Daha doğrusu davam edək. Ontogenezlə davam edək. Çoxalma ontogenez. Deməli, hə. Hüceyrənin həyat sikli. İslam hüceyrənin həyat sikli hansı mərhələyə ayrılır? Mərhələlərə ayrılır. Ee, interfaz Aha. bölünmə də interfazı. Bəli, interfaza və bölünmə. Bəs interfazanın mərhələləri hansılardır? 3 presintetik, sintetik, postsintetik. Xromosom dəstləri necə olur onlarda? Presintetikdə N olur. Sintetikdə 2N olur. N olmur. Postsintetik Belə presintetikdə də 2 N olur. Birincisi 2N4, 2N4 olmadı mı? Bəli, 2N2C əvvəldə olur, 2N4C ikinci mərhələdə, 2N4C üçüncü mərhələdə olur. Yəni birincidə 2C olur. Yəni burada əsas məsələ DNT-nin miqdarının artmasıdır. Əvvəl 2C olur, daha sonra 4C, yenə 4C. Yəni 2N2C, 2N4C, 2N4C xromosom dəstələri olur. Bəs bölünmənin hansı növləri var İslam? mitoz, meyoz. Mitozun fazalarında xromosom dəstələri 2N4C4D, 2N4C4D, 4N4C, 2N4N4C, 2N2C. başa düşmədim. Çox oldu elə bir biraz. Yok 4 tane. 2N4C, 2N4C, 4N4C, 2N2C. Bəli. Bəs meyozun mərhələlərində xromosom dəstələri 2N4C, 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 N2C. Hı -hı. N2C, N2C, 2N2C, NC. Tamam. Davam edək. Zamanovla. Zamanov bizə cavab verəcəksən. Meyoz bölünmənin birinci profazasını ikinci profazasından nəyinə görə fərqləndirə bilərik? Birinci birinci protofazda crossinga verirdiler bir. Bir de kütüklere yok o da düydü. O anafazdaydı. Bir tam kromosomu bir de var yarım kromosomu. Aha, yəni Crossinga əsas verirdi. fərq elə konjugasiya və Crossinga verirdi. crossing overin olmasıdır profazada. Bəs metafazada əsas fərq nədir? İn düydü ki ikisine de kromatlar düzülmez. Eyni deyil. Yox. Mitoz nemeye soruyoruz? Yalnız meyozu sorsunuz. Meyozun birinci mərhələsi ilə ikinci mərhələsinin metafazası. Yok bilmiyorum. Fidan? Onların xromosom dəstəsində fərqi var. Birinci metafazada 2N4C olur. İkinci metafazada N2C olur. Belə başqa Başqa? Əslində burada xromosom dəstinin fərqli olmasına elə səbəb var da nəsə. Elə o səbəbi mən bilmək istəyirəm. Quruluş cəhətdən, yəni şəkil olaraq biz şəklə baxsaq, ona cütlər, xromosom cütləri olur birinci metafazada, onu deyirsiniz. bəli, birinci metafazada xromosomlar cütlər şəklində olur. İkinci Bəli, metafazada isə xromosomlar tək-tək düzülürlər. tək-tək olur. Deməli, profazada mitoz üçün yazsaq. Deməli, 2N4C, 2N4C, 4N4C, 2N2C. Birinci meyoz profazada 2N4C, 2N4C, 4N yox, 2N yerine də 4C, N2C. İkinci meyozda N
İkisi n. İkisi 2n. İkisi n s. Yaxşı. Bəs Fidan birinci anafazanı ikinci anafazadan nə ilə fərqləndirə bilərik? Deməli burada da şey 2n4 ise 2n2 ise o fark var. Bir de ki birinci anafazda ne olurdu? Orada tam ayrılırlar birden birbirlerinden kromosomlar. İkinci anafazda da kromatiller kütlere çekilirdi. Birinci anafazada iki kromatidli xromosomlar, yəni bütöv xromosomlar qütbə çəkilir. İkinci Ve anafazada isə tək xromatidlər qütblərə çəkilir. Bunu nəzərə almalıyıq biz. Yaxşı. Davam edək realla. Real, əgər biz şəkil olaraq hüceyrədə qırıq-qırıq xətlə göstərilmiş nüvə görsək, bu onun hansı fazası olduğunu göstərə bilər? Demək, 40 müəllim. Profaz olardı müəllim. Profaza ola bilər, əslində telofaza da ola bilər, amma telofazada 2 hüceyrə olur, profazada 1 hüceyrə olur. Yəni tək hüceyrə görsək qırıq-qırıq xətt olan profaza, 2 hüceyrə görsək əmələ gələn telofaza olduğunu düşünə bilərik. Bəs hansı fazada xromosomların formasını, ölçüsünü, sayını dəqiq müəyyənləşdirmək olur? Metafazada. Bəs hansı fazada nüvəcik və nüvə qılafı əmələ gəlir? Əvvəl mən necə? Nüvəcik də yaranır, nüvə qılafı da yaranır. Hansı fazada? Demək, anafaz olardı müəllim. Xeyr. Telofazayı daha doğru seçdim. Telofazada, bəli, nüvəcik də yaranır, nüvə qılafı da yaranır. Hansı fazada bölünmə vətənləri qısalmağa başlayır? Hə? Necə? Hansı fazada bölünmə vətənləri qısalmağa başlayır? Bölmə vətənləri qısalmağa başlayırsa, kütükləri seçim. Anafaz olardı müəllim. Anafaza. Hansı fazada bölünmə vətənləri itir? Bölünmə vətənləri itirsə müəllim. Necə? Telofaz olar. Bəli. Hansı fazada bölünmə vətənləri yaranmağa başlayır? Bölünmə vətənləri yaranmağa başlayırsa, profaz olar. Bəs hansı fazada bölünmə vətənlərinin yaranması başa çatır? Metafazda. Bəli. Yaxşı. Davam edək real deyirəm, İslamla. İslam erkək arının birinci nəslində hansı arılar əmələ gələ bilər? İşçi arı. Yalnız iki arı. Diş fərdlər əmələ gələr. Dişi fərdlər əmələ gələr. Yəni onların içərisində ana arı da ola bilər, işçi arı da ola bilər. Bəs erkək arının ikinci nəslində hansı arılar əmələ gələr? Erkək arı. Yalnız erkək arılar. Yəqin tüsüdür. Hamısı əmələ gələr. Həm erkək arılar, həm də dişi arılar əmələ gələr. Yəni dişi arıların da içərisində ana arı və işçi arı da var. Yəni erkək arı da əmələ gələ bilər, ana arı da əmələ gələ bilər, işçi arı da əmələ gələ bilər. Yaxşı. Qamətlərin müxtəlifliyinə görə qamət əmələ gəlmənin hansı formaları var? Oogamiya, anizogamiya, izogamiya. Nümunələr deyək hərəsinə aid. Anizogamiyaya çılpaq toxumla örtülü toxumlardır. İzogamiyaya Ulotristan xlamida manalıdır. Oogamiyaya da heyvanların əksəriyyəti.
Aha. Laminaria, Porfirian. qıcılar, mamırlar, Aha. Bir de porfiran da deyə bilərik. porfira. Yaxşı. Hansı bitkilərdə cinsi nəsil güclü reduksiyaya uğrayıb? Zooparkdan örtülü toxumlardır. Yaxşı. Hansı bitkilərdə cinsi nəsil üstünlük təşkil edir? Mamırlarda. Yaxşı. Davam edək kimlə? Fidanla da yox, fidanla e, olsun. Olsun fidanla davam edək. Fidan iki qat mayalanmada neçə hüceyrə iştirak edir? İki spermi, bir mərkəzi hüceyrə, bir yumurta hüceyrə. Aha. Onlarda ümumi xromosom dəsti neçə olur? Əgər bitki diploid bitkidirsə 5 n olur da 2 n. Bəli, 5 n. 5 n olur. Bəs Rüşen kisəsində iki qat mayalanmada iştirak etməyən hüceyrələrdə neçə olur? O 5 n ümumi. O da 5 n olur. Bəli. Yaxşı. Davam edirik. Bəs çılpaq toxumlarda mayalamada neçə hüceyrə iştirak edir? 2 hüceyrə. Hansılardır? Yumurta hüceyrə və sperm. Bəs qırıcı neçə hüceyrə iştirak edir? Və hansılardır? Mənim hansı bitkiniz? Qıcı. Qırıcı kimilərdə. Deməli, qıcılarda spordan düzəlir də. Qamet. Mayalanma. Anteridi arxogoni. Arterir də arxegonit cinsi orqanlardır. Yəni spermatozoidlərlə yumurta hüceyrə. Bəli, spermatozoid həm hərəkətlidir, yoxsa hərəkətsizdir? Hərəkətli. Nə vasitəsilə hərəkət edir? Qamçı. Bəs spermilər hərəkətlidir, yoxsa hərəkətsiz? Spermilər hərəkətsizdir. Aha. Spermlərin hərəkətsiz olması ilə əlaqədar olaraq çılpaq toxumlularda ilk dəfə nə yaranmışdır? Yəni spermini yumurta hüceyrəyə birləşdirə bilən, yəni yumurta hüceyrəyə doğru apara bilən nə yaranıb onlarda? Hava qovukçuluğunu deyirsiniz. Yox. Yox, onlar külək Tozlama. vasitəsilə. Tozcuqlar. Tozcuq Borusu. borusu. Yox. Borusu, bəli, tozcuq borusu. Elə bil ki, spermatozoidlər suyun içərisi ilə hərəkət edərək yumurta hüceyrəni mayalandırırdı, amma bunlarda tozcuq borusunun içərisi ilə spermi gedir, yumurta hüceyrəyə birləşir və mayalanma baş verir. Yaxşı, davam edək. Mir Mövsümlə davam edək. Mir Mövsüm bizə cavab verəcək. Nəyə cavab verəcəksən? Qametogenez prosesi hansı zonalardan ibarətdir? Çoxalma, böyümə, yetişmə. Çoxalma zonasında hüceyrələr hansı yolla bölünür? Mitoz. Bəs böyümə zonasında nə baş verir? İnterfaza olur da. İnterfaza olur. Yəni maddələr mübadiləsi hüceyrədə orqanoidlərin çoxalması və sair proseslər baş verir. Bəs yetişmə zonasında nə olur? O da meyoz prosesində baş verir. Meyoz prosesi baş verir. İnsan ontogenezində bu zonalardan hansı embrional, hansı postembrional dövrdə baş verə bilər? Hansı embrionlar, hansı postembrional? Bəli. Postembrionalda çoxalma ola bilər. Dəqiqə. Postembrionalda yəqin ki, hamısı olar. Yox. Meyoz prosesi gedən bir dənə cinsiyyətdən, o da yəqin embrion olar da. Hə. Yetişməyə.
Cinsi yetişkenlik embriyonal dövrdə olur. Postembriyada olur ya, estağfurullah. Hə, embrionlu qan o ikisi onda. Yəni biz deyirik ki, yeni doğulmuş qız uşağında 400 minə qədər yetişməmiş yumurta hüceyrə var. Deməli bunlarda nədir o? Çoxalma Çoxalma var. zonası embriyonal dövrdə baş verib. Hər halda böyümə zonası da e, Hə, başa. dəqiq xatırlamıram, ya embrionaldır, ya postembrionaldır. Yetişmə isə artıq cinsi yetişkənlik dövründə baş verən bir prosesdir. Yəni artıq qız uşağı yetişməmiş yumurta hüceyrələrlə doğulur və cinsi yetişkənlik dövründə yetişmə prosesi, yəni meyoz baş verir və yumurta hüceyrələr əmələ gəlir. Nəysə deyirdin? Yox, heç nə, bildim dedim. Yaxşı. Davam edək. Realla davam edək. Real, toxumluğun yetişmə zonasına daxil olan bir hüceyrədən sonda neçə qamət əmələ gəlir? Bir hüceyrədən 4 yeni qamət əmələ gəlir, değil mi? Bəs yumurtalığın yetişmə zonasına daxil olan bir ilkin hüceyrədən sonda neçə qamət əmələ gəlir? Bir qamət, 3 yönəldici cisim. Bir qamət, 3 yönəldici cisim, bəli. Dişi heteroqamət olan canlılar hansılardır? Dişi heteroqamət olan canlılar mənim quşlardır, sürünənlərdir, bir də kəpənəklərin bəzi növləridir. Bir də mənim çiyələkdir. Aha, bitkilərdən çiyələk deyə bilərik. Yenə var başqa heyvanlardan. O X0 olanlar məsələn, dişisi X0 olanlar. Deməli, mənim güvələrdə dişilər X0-dır, erkəklər XX-dir. Sonra taxtabiti ilə deyəsən birələrdə müəllim. Düz qanadlılar. Erkəklər taxtabiti ilə düz qanadlılarda deməli erkəklər X0-dır, dişilər XX-dir. Bəli, bəli. Yaxşı. Davam edək. İslamla davam edək. İslam bizə cavab verəcək. Çiyələk bitkisinin zigotunun və endosperminin xromosom dəstləri nə ola bilər? Deməli, bunu silim. Çiyələk. Endosperm Y, XX ola bilər. Deməli, endosperm. Y necə? Bir də denən? Yox, aslında yox. X ola bilər. Bir dənə 3 dənə X ola bilər. Aha, X, Y və ya X ola bilər. Çünki mərkəzi hüceyrə ya XX olar, ya Y. Əgər mərkəzi hüceyrə Y xromosomlu makrospordan inkişaf edərsə, bu zaman Y olar, X xromosomludan inkişaf edərsə, XX olar. Və spermilərdə X xromosomlu olacaq, çünki erkək bitkilər çiyələkdə homoqamətdir. Endosperm bu şəkildə. Zigot necə olacaq? Ya Y, ya XX. Ya, Yox, XX. bir də denən. XX. X, Y və ya XX. Yəni, əgər yumurta hüceyrəmiz Y olsa, XY olar, yumurta hüceyrəmiz X olsa, XX olacaq. Tamam. Fidan bizə cavab verəcək. Deməli, digər bitki qrupu kənaf, maya sarmaşığı, bir də elodeya. Bu bitkilərdə endosperm necə olacaq, zigot necə olacaq? De gəlsin. Hə, Fidan? Burada deyirsən. Buradayım. Yəni, buna Kənaf biraz bənzər Buradayım. olacaq, biraz bunun tərsi olacaq da.
Üçündə də eyni cürədir. Yəni fərqli deyil. Y-lər. Orada X-in yerinə Y-lər olur. Yox. Yəni necə olacaq denən də indi nəyin yerinə nə özün yerinə qoy, denən ki filan cürə olar. Dişi XX, erkek XY. Deməli, dişi XX deyəndə endosperm necə olar, zigot necə olar? Zigotu indi dedim. Zigotda dişi erkek olmur axı. Zigot bir cürə, yəni Yox, mən bilmədim ben bunu. Daha doğrusu izah. real. Deməli, mən zigot olar ya XX ya da ki XY olar. Aha. Endosperm də olar mənim ya X ya da ki XY olar da. Bəli. Deməli, X bunun mərkəzi hüceyrəsi, yəni dişisi homoqamət olduğuna görə mərkəzi hüceyrə həmişə XX-dir. Ya bu XX Y ilə birləşəcək, ya da bu XX elə X ilə birləşəcək. Ona görə də endosperm ya XXX ya da XXY olacaq. Demək olar ki, burada çiyələklə bir dənə cüzi fərq var. Bir dənə endospermdə çiyələkdə XY var. Amma burada kənaf maya sarmaşığında elodiyada XXY var. Və o fərqi biz yadımızda saxlamalıyıq. Yəni digərlər demək olar ki, zigot və endospermin qalan xromosom dəstləri eyni olur. Keçək biraz da genetikadan ümumi bəzi şeylərə nəzər yetirək. Fidan bizə cavab verər. Yəni əgər şərtdə qeyd olunursa ki, fenotip sayı genotip sayı ilə bərabərdir, bu zaman yəni bu hansı şərt daxilində ola bilər? Nə zaman ola bilər bu? Analiz edici çarpazlaşmada biz fenotiplə genotipləri eyni götürürdük. Analiz edici çarpazlaşmada yoxsa Analiz edici demək. qeyri-tam dominantlıqda? Qeyri-tam dominantlıqda da eyni. İkisində də eyni deyil. Analiz edicidə fenotip 4 idi, genotip 4 idi. Qeyri-tamda isə 3 Analiz idi. edicidə biz müxtəlif cür çarpazlaşmalar aparırıq. O zaman erkek fərd deyirəm. Yəni dominant fərd homozigot və heterozigot ola bilirdi. Onun yəni burada fenotipin genotipə bərabər olması ola da bilər, olmaya da bilər bəlkə də. Yəni o zaman da olar. Yəni əslində baxanda heterozigotla çarpazlaşdırdıqda iki fenotip, iki genotip yaranır. Homozigot çarpazlaşdırdıqda elə bir fenotip, bir genotip. Hə. Amma yəni qeyri-tam dominantlıqda istənilən halda 3 fenotip, 3 genotip. fenotiplə genotip bərabər olur. Yəni 3 Şeydə. demir. Yəni monohibrid çarpazlaşmada 3. Gedəcəyində. Bəli. Aha, monohibrid çarpazlaşmada 3-ün 3-ədir, amma dihibrid çarpazlaşmada məsələn 9-un 9-a ola bilər. Və yaxud trihibrid çarpazlaşmada daha çox ola bilər. Yəni 3 üstü 3, 27-nin 27-yə ola bilər trihibrid çarpazlaşmada. Yaxşı, qamətlərin saflığı hipotezini biz hansı orqanizmlərə aid edə bilərik əsasən? Hə, Fidan? Fidan? İslam? Sual verirsən. Qamətlərin saflığı hipotezini hansı Diploid. orqanizmlərə? Diploid orqanizmlərə aid edə bilərik. Nə üçün? Yəni ümumiyyətlə bu hipotezin mahiyyəti nədən ibarətdir?
Qamət hallıqda haploid olmalı. Yəni mahiyyət bundan Qamət, ibarətdir. Qamət aldıqda haploid olmalıdır. qamət haploid olmalı. Qamətlərə allel gen cütündən yalnız biri daxil ola bilər. Yəni hər bir qamət allel gen cütündən birini daşıya bilər. Amma bu tetraploid orqanizmlər üçün, heksaploid orqanizmlər üçün özünü doğrultmur. Çünki orada artıq allel gen cütündən, yəni biri yox, ola bilər ki, hər ikisi iştirak eləsin. Yaxşı, Krasenqoverin baş vermə faizi genlər arasındakı məsafə ilə düz mütənasibdir, yoxsa tərs mütənasibdir? Kim cavab versin? Necə? Kim cavab versin? Sən. Düzdür. Düz mütənasib. Genlər arasındakı məsafə Krasenqoverin faizi ilə düz mütənasibdir, amma ilişikliliklə Tərs. tərs mütənasibdir. Yəni məsafə nə qədər çox olarsa ilişiklilik az, məsafə nə qədər az olarsa ilişiklilik daha çox olacaq. İlişikli gen qruplarının sayı nəyə bərabər olur? Haploid. Haploid xromosom dəstinə bərabər olur. Yaxşı, davam edək Zamanovla. Zamanov bizə cavab verəcək. Xromosom müxtəlifliyi. Yəni somatik hüceyrələrdə xromosom müxtəlifliyi, qametlərdə xromosom müxtəlifliyi necə tapırıq, necə bilirik ki, xromosom müxtəlifliyi neçəyə bərabərdir? İnsanda bizdə deyim də yəqin ki. Bəli? İnsanda deyim də yəqin ki. Fərqi yoxdur, yəni bütün Məsələn bitki götürək. Məsələn Çin qədər atosom olsa, XY şey olsa, bir diploid hüceyrədə atosomun yarısı plus onun şeyi deməm. XX-də bir dənə əsgərliyinə, məsələn insanda ötürək də qadınlarda 46 xromosomun 44 atosomda ikisi XX-dir. Burada 20 müxtəliflik olur. Amma kişilərdə 44 plus XY olduğuna görə 24 müxtəliflik var. Qametdə amma 23-23-dür, fərqi yoxdur. Aha. Yəni ümumi qayda olaraq desək, qametlərdə həmişə haploid dəstə bərabərdir. Yəni istər homoqamət olsun, istər heteroqamət olsun. Amma somatik hüceyrələrdə homoqamətlərdə haploidə bərabərdir. Heteroqamətlərdə haploiddən bir vahid çox olur. Hə. O da XY olmasına görədir ki, bir vahid artıq əmələ gəlir. Toyuqların xromosom dəsti, diploid xromosom dəsti. Toyuqlarda neçə idi xromosom dəstidir? Neçə idi? 8 idi. 78 deyilmi? 78, bəli. Diploid xromosom dəsti 78-dir. Pişiklərdə bəli. Toyuqlarda XY-dir. Ona görə burada 78-40 dənə xromosom mütəsil olacaq. Müxtəliflik 40 olacaq. Yəni ümumi olaraq xromosom dəstini demişdir. Xromosom dəsti 78-dir. Bəli, xromosom müxtəlifliyi toyuqlarda 40 olacaq. Yaxşı. Bəs realla davam edək. Real insanın xromosom dəsti, diploid xromosom dəsti neçədir? 46. Bəs drozofil neçəyə neçədir? 8. Əksər paxlalı bitkilərdə neçədir? 22. Yaxşı. Pişiklərdə neçədir? Pişiklərdə müəllim. Demək pişiklərdə. Bilmədim, mənim pişiklər nə qədər ki? 38-dir. 2-yə bərabərdir, 38-dir. Bəli. Yaxşı. X cinsi xromosomla ilişikli olaraq ötürülən əlamətlərə nələrə aiddir? X cinsi, məsələn, müəllim. Pişiklərdə müəllim rəng alabulalıq geni məsəl üçün. Sonra müəllim. Həm qara, həm sarı, həm də alabulalıq geni. Bəli, müəllim. Sonra hemofiliya xəstəliyidir, daltonizmdir. Aha. Yəni Hemofiliya talasemiyadır deyəsən müəllim. yox. Yox, hemofiliya, daltonizm. Həsələ atrofiyası. Həzələ atrofiyası idi, bəli. Həzələ atrofiyası.
Bəs Y ilə ötürülən əlamətlər nələrdir? Mən qulağın tüşlüyü, bir də dərinin balıq tərsi kimi pozuklu olması. Bəli, bəli, düzdür. Yaxşı, davam edək Fidanla. Fidan, Patal sindromlu insanın hüceyrəsinin, somatik hüceyrəsinin bir nüvəsində neçə autosom, neçə cinsi xromosom olur? Patauda 13-cü cütün artığıydı da. Yani orada cinsiyet olduğu kimi qalır. Ama somatik bir vayda. Somatik Elə yoxsa deyil. autosom? Autosomal somatik. Aha. Somatik. İndi neçə autosom, neçə cinsiyyət oldu? 24 1. Elə 25 olur. Cəmi. Biraz da diqqət neçə? birləş hardasa səhv eləmisiniz sanki. İnsanın, Patal sindromlu insanın Deməli somatik hüceyrəsi. insanda 44 autosom. Aha. Ay yox, 44 autosom. Nə deyim? 45 45 ikisi də cinsiyyət xromosomu olduğu kimi qalır. Bəli, bəs Edwardsda? Edwards'da orada da elədi də. Yox, Burada da elədir. orada elədi. Bəs Şeşevski-Ternerdə O azalma deyil. azalmadır. Ona Neçə görə oldu? Neçə olduğunu soruşuram. 43 2. Yəni cinsiyyətdə heç nə dəyişmir. Deməyək. Ya autosom qalırdı, cinsiyyət dəyişirdi. Cəm 45-dir. Cinsiyyət azalır, autosom dəyişmir. Autosom dəyişmir. Bəli. Neçə olmalıdır onda? 44 autosom bir cinsi. Bəli, bəli. 44 autosom bir cinsi olar. Bəs Klinefelterdə necə olur? Filtrdə orada 40 autosomda dəyişiklik olur, cinsiyyətdə yox. Elə deyil. Yox, əksinə. Deyil. Cinsiyyətdə olur. X'in artığı demem. 44 plus XY. XXY. Aha. 44 autosom üç cinsi. Yaxşı. Xromosom mutasiyasına aid olan xəstəliklər. Fidan. Lejen, Aha. Lejen sindromu. Sonra- Sonra Down götürmə, yox, Down genomdur. Down genoldu bəli. Lejen sindromunu götürə bilərik. Sonra elə pişik çıxırtısı odur. Leykoz, Hə, leykoz. Bəli, leykozun müxtəlif formaları. İslamla davam edək. Genlərin qarşılıqlı təsir formalarına nələr aiddir? Epistaz, komplementarlıq, Bir də nəsə. polimeriya. Ha. Epistatik təsir zamanı iki diheterozigot fərdin çarpazlaşmasından neçə fenotip, neçə genotip yaranar? 3 fenotip, 9 genotip. Yox. Hansı dedim? Hansı təsir dedim mən? Epistaz. Hə, epistazsa bəli, 3 fenotip, 9 genotip olar. Fenotip nisbəti necə olur? 9 boz rəng, 4 ağ, 3 qara. Bəli. Yaxşı, Zamanovla davam edək. Zamanov komplementar təsir zamanı iki diheterozigot fərdi çarpazlaşdırsaq, əmələ gələn fenotip sayı neçə olar, genotip sayı neçə olar? Fenotip sayı 2, genotip sayı 9'un 7'ye de. Genotip sayı 9. Fenotip nisbəti 9-un 7-yədir. Ha değil mi? Ha, fenotip 9'un 7'ye de. Ha. O birdə də. 4-ün 4 dənə 2-yə, 4 dənə də 1-ə. Aha. Aha. Yaxşı. Davam edirik. Bir genin bir neçə əlaməti idarə etməsi necə adlanır? Dəqiqə. Bir genin. Ayda. Adi yandan tutama şimdi nümunəni bilirəm. İtdə dişlərin seri oldu, tüklərdə seri olurdu. Ha? Əlamətlərini bilirəm. Adi yandan çıxdı.
Neydi o? Real? Ben bir diyeceğim. E, Polimeriya için bir qəribə adı var. Müəllim. Ona benzer idi ama o değildi. Demem, Pliotropiya idi. Nə belə bir adı var deyə. Aha, pleiotropia. Bəli. Və yaxud hansı dəyişkənlik? Korrelativ. Bəli, Korrelyativ və korrelasiya. ya nisbətli dəyişkənlik. Nisbətli. Hə. Yaxşı. Davam edək. Realla davam edək. Real, dünya okeanında olan bitkilər günəş işığının neçə faizini mənimsəyə bilirlər? 0,4% müəllim. Bəli. Fotosintezin hansı hissəsi okeanda baş verir? 1/3 okeandadır, 2/2 mənim qurular. Qurudadır, bəli. 1/3 okeanda, 2/2 quruda. Amensializm, konvensializm, mutualizm, neytralizm nədir bunlar? Mutualizm hər ikisi, mutualizmdə müəllim hər ikisi faydalı olmalıdır. Aha. Ammensalizmdə zərərli neytraldır. Kommensalizmdə hətta kommensalizmdəki faydalı neytraldır. Bəs mutualizm dedik. Faydalı. Yaxşı. Əgər işıqsevən ot bitkisi ağacın kölgəsində bitirsə, bu hansı münasibət formasına aid olacaq? İşıq sevən ot bitkisi mənim bu zərərli neytraldır da. Bəli. Yəni amensializm. Kommensalizm bəli. Yaxşı. Süd vəzləri hansı dövrdə yaranıb? Deməli, süd vəzləri hansı dövrdə yaranıb? Deməli, süd vəzləri Triyas, Yurat, Şir. Təbaşir deməliyim. Triasda. Triyası daha doğrusu, hə. Triasda yaranıb. Yaxşı. Fidanla davam edək. Fidan toxum hansı dövrdə yaranıb? Toxuma, toxum. Toxum. Orqan olaraq toxum. Bir dəqiqə. Toxum Trias yox, toxumlu gözlər yox olmuşdur. Devonda Devonda yaranıb. Bəli. Çöpək toxumlardır. Yaxşı. Çiçək hansı dövrdə yaranıb? Çiçək. o da Devonda Yox. çiçək. Yo, çıxmır sonra hansı? Təbaşir. Təbaşir dövrdə yaranıb. Bəli. Trilobitlər hansı dövrdə yox olub? Birdə yaranmışdı. Perimdə idi. Perimdə çünki Paleozoikin sonunda. Tamam. Axırıncı dəqiqəmizdir. Yəqin ki, ola bilər ki, bitər. Hər birinizə uğurlar arzulayıram. İnşallah layiq